Cinayət Süvarinin ailəsi yanıyor 40-gən fərzənd yaxud əlinin cəynəməz əsəri. Bu əsər kitab xonlar gecədə xan keyin mənalı nəsillərin tərqib qılış ki oradan verədə. Yəni, əsasən, adamların bu dünyaya nəyə kilgənliyi, qəndəy maqsadda yaşayışı və bu dünyadakı əsasi nərsələr nəmə ekənliyini əylətib bir uçı əsər xüsusənədir. Bunun baş qahramanı Ali öz ata-anası və özünün həyatını yaxşılanışı yordan bir uçu bolə xüsusənədir. Bikarga bu ailəsi nur qırtgan fərzənd emas. Çünki Ali Rostan ham özünün ailəsi fidakorona bolgan muhabbat orqali onların tuğru yönəlişi okkara olgan fərzənd bolə oladı. Aliga turli xil havas qilgan insonlar ham o'zini hayot yo'lini topib keta olishi mumkin bo'lib, bu ular uchun asosiy narsa, ular uchun asosiy bir hayot predmetiga aylana oladigan kitob bo'ladi va bundagi inson o'ziga o'rgana oladigan narsa hamma narsa o'ziga va Allohga bog'liq ekanligini, ko'p narsani o'zi o'qib, tushuna olishi va hayotini ham o'zi o'rganib, uni yakunlay olishi ham mumkin bo'ladi.